bu qarışıqların özü elə dövlətçinin özünün dağılmasına apara bilir. Yəni bir insanlar nələr çəkirlər öz daxili aləmlərində. Əgər bu arada özlərinin bir ümid var olmasalar, bu qarışıqlar özləri elə balada bir şey deyil. Bunu peyğəmbərlərimiz də belə, imamlarımız da belə ki, insanların qarışı nə hesablaşın ha. Siz onları belə adi bir qarış da biləmiyin. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamiyyəmin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan İslam Demokrat Partiyasının sədri Tahir Abbaslıdır. Tahir bəy, xoş gördük sizi. Xoş gördük. Tahir bəy, bilirsiniz ki, ilin əvvəlindən bəri kommunal xidmətlərin qiymətləri kəskin artırılıb, qiymətlər qalxıbdır. Buna uyğun olaraq da bazar və marketlərdə ərzağın tərəvəz məhsullarının qiyməti qalxır. Bu qiymət artımı, kommunal xidmətlərin qiymətinin qaldırılması, bilirsiniz ki, dövlət rüsumları da artırıldı, onların qiymətinin qaldırılması bugünkü bazar qiymətlərinə uyğundur mu? Bismillahirrahmanirrahim. Allahu ve la kuvvete illa billahi lazim. Evvela izleyicilerin hamısını, insanlarımızı, dostlarımızı hamısını salamlayıram. Hamının bu çətinlikdə, bu problemlər üzləşəndə hamıya səbir diləyirəm hamının güzəranlarının yaxşı olmasını və Azərbaycan xalqının gələcəyini düşünərək müstəqil dövlətimizi qorumaq təfəkküründə olmağını arzulayıram. İstəyirəm ki, bu çətinlikdə problemlər bizlərin sönməz eşqlə yaşamazına mane olmasın deyirəm. Diləyirəm mən, xalqımız bu çətinliklərdən inşallah xeyirli və uğurlu nəticələr əldə edəcək çıxar. Sualınızdan birinə göründü ki, bu qiymətlərin artırılması və cəmiyyətimizin bu ayaqlaşmaması, bu məsələlər arzu olunmazdır. Cəmiyyət yeni bir mərhələdir, yeni bir dövrdə, yeni təfəkkürlə, yeni bir hadisələrlə üzləşir və bu hadisələrdə 44 gün müharibədən sonraki durum da öz diktəsini edir və büdcəmizin bu vəziyyətdə durumu hamımızı, hər kəsi düşündürür. Amma qaldırdığımız məsələ o qədər ciddidir ki, bu məsələdən nəsə bir planlı sürətdə getmədiyindən arzu olunan deyil və insanlarımız bu məsələdə çox problemlər, çətinliklər içindədir və dəyişiklik də yaxşı, tez vaxtda real görünmür. Uyğun deyil, bəli, insanlarımız özlərinin indiki vəziyyətdə qiymətlərin bu cür artırılması insanlarımızın güzəranını, onların bir tələbatını ödəmir və düzgün hesablanmayıbdır. Bu məsələdə gərək xalqın çox hissəsini düşünülsün. Məxsusən də işləməyən insanlarımızın xəstəsi var. İnsanlarımızın, deyək, müharibədən sonra qazilərimizin durumu var. Bunlar hamısı gərək o qədər hesablanmalıydı ki, bu qiymət artırımı insanların ruhiyyəsində bir əziyyət verməsin. İnsanlarımız çox çətinlik içindədir. Elə özümüzdən götürəndə görürük ki, bu cür davamlı olsa gələcəyimiz 3 ildən, 5 ildən sonra nələr çəkiləcək bilinmir. Çünki insanlarımız ehtiyac içindədir. İnsanlarımız problemlərin həllinin haradan başlayıb, haradan qutaracağını bilinmir. Övladlar məktəbə gedir, məktəbin öz tələbatı var.
geyim, keçim, keçimdən əlavə də onların müasir dövrün tələblərinə uyğun bilgilərə yiyələnməsi üçün tez bir vaxtda, tez bir program, elə programlar qoyulur ki, ona çatdırmaq, uyğunlaşmaq bilinmir ki, insanlar bilgi haqqında düşünsün ya sosial iqtisadi problemlərinin həlli haqqında düşünsün. Ona görə bu sizdə qaldırdığınız məsələ ciddi məsələdir və insanlarımızın gələcəyi indiki real durumuna uyğun deyil. Tahir Bey, hükümet indiki bu qiymətlərə nəzərən 2022-ci il üçün yaşayış minimumunu 205 manata, ehtiyac meyarını 200 manata, minimum əmək haqqını isə 300 manata qaldırdı. Eyni zamanda gələn il üçün pensiyalarda 14-15 manat civarında artırılacaq. Yəni bu cür proqnozlaşdırılır gələn ilin büdcəsində. Bu sadaladığınız vəziyyət, əhalinin çətin durumu bu qiymətlərlə uyğun hesab etmək olar mı? Ümumiyyətlə bu hökumətin sosial-iqtisadi siyasəti düzgün yürüdülür mü? Çox təəssüflər olsun ki, hökumətin apardığı siyasət, məxsusən daxili siyasət, xarici siyasətin hələ ki kimiz yoxdur. Xarici siyasət də indi o hökumətin başçıları deyək ki, onlar özləri nə qərar verirlər, nə hesablayırlar, onların bizim xəbərimiz yoxdur. Amma daxili siyasətdə ciddi problemlər var və o göstərdiyiniz rəqəmlər indiki müasir dövrdə, indiki dövrümüzdə insanların əgər normal yaşamaq istəsə, yəni normal bir tələbatlara uyğun özlərinin güzarının kommunal xərcləri də götürülsə və insanların özlərinin güzaranlarının üçün az bir hissəsini ödənilmiş hesabı, yəni normal yaşamaq xərclərini ödəməz. Yəni bu, əgər insanlarımızda indi qohum, əqraba, övlad belə dəyərlər olmasa, insanların bir-birinə əl tutma məsələsi olmasa, çox çətin məsələdir. İndi nə yaxşı ki, insanlarımızda bu əxlaq, mənəviyyət var. Bu da bizim indi qanunlarda, dövlətçilik qanununda özünün öz yerini tutmasa da, amma insanlarımız bunları özlərinə bir vəzifə borcu kimi götürürlər və kömək olmasa, çox çətin məsələ. Dövlət bunu nəzərə almır. Dövlət insanlarımızın astaminətli insanların güzəranını elə qurub ki, onlar ya dilənməlidir, ya işləməyə də yer yoxdur ki, məsələn, getsinlər işlərində bir özlərinin nəyində ehtiyaclarını ödəlsin. Yəni, bu çox çətin olacaq. Yəni, bu qiymətlərin artırılması, eyni zamanda insanların bu cür bu rəqəmlərlə 300 manata yaxın bir pulla nəyə nəmək olar ki? Heç belə götürəndə 15 gün, ayın yarısını ödəmir. O da vaxtında verilsə, o da vaxtında insanların məsələn getdiyi yerdə istədiyi bir şey ala bilsə 15 günə, o qalan 15 gün nə olacaq? Yəni bu məmurların bu məsələdə insanların elə rəqəmlər üstündə görünür. Necə ki əvvəllər belə görünürdü. Avtobus sürücüləri adamları deyil, onların sayını hesablayırdılar. Yəni belə desim demək olar ki, yəni hər adamı görəndə onların qiyməti, marşrut qiymətini hesablayırdılar ki, neçə manatdır. Bu məmurlar da sanki insanların regionda, bölgədə və rayonlarda insanların ancaq mənəvi dəyərlərini hesablamırlar. Onların şəxsiyyəti, onların durumu, onların bu hadisələrdə
reaksiyası necə olacaq? Məsələn, bir yaşlı nəslin məsələn, bu məsələdə nələr çəkdiklərini və necə xəcalətli yaşadıqlarını və nəvələrinin qarşısında deyək ki, onların istədikləri bir formada özlərinin təqdimatı yoxdur. Çünki uzun illər yaşadıqlarından onların özlərinə yəni belə möhtac edir. Yəni ki, özləri bir baba kimi, nənə kimi bir özlərinin bir varlıqlarını, dəyərlərini ortalığa qoya bilmirlər. Nə yaxşı tövsiyələrlə, nə yaxşı imkanları ilə. İndi belə çox çətin durumdur. Tahir Bey, adətən bu sosial siyasətdən narazı olan insanlar sosial şəbəkədə əmək və əhalinin sosial müdafiəsi naziri, hansı ki bu ölkənin sosial siyasətində məsuliyyət daşıyan şəxsi ciddi tənqid edirlər. Partiya sədri olaraq bu sözü gedən nazirin fəaliyyətini necə qənaətbəxş hesab edirsinizmi? Bilirsiniz ki, bu son açıqlamalarında Sahil Babayev nazir olduğu müddətdə 211 min insanın pensiya işinin ləğv edilməsini qeyd edib. Eyni zamanda Cavilin 10 ayında dövlət büdcəsinə 500 milyon qənaət edildiyini vurğulayıb ki, yəni bu pensiya işlərinin ləğvindən büdcəyə qənaət olunur. Sizin həmin söz gedən şəxs nazir haqqında münasibətiniz necədir? Bu tənqidlərlə barışırsınızmı, yoxsa necə? Sahir Babayev təyin olunandan bugünə kimi apardığı işlər göz qabağındadır və bu tənqidə layiq bir şəxsiyyətdir. Sanki bu insanların həyatlarından xəbəri yoxdur. İnsanlar məcburiyyət qarşısında hər şeyi etməyə çalışırlar ki, yaşasınlar. Yəni, yaşamaq da bilən bilir, bilən bilməyən bilmir ki, o pensiyalardan məhrum olanlar indi mən bəraət qazandırmam. Dolayı yolla, nə yolla əgər alınıbsa, bu cinayətdir və bunun yol verilməzdir. Amma deyək ki, bu arada qurumun odunda yaş da yanıbdır. Bəli, çoxdur yananlar ucu. Məsələ burasındadır ki, rəqəm, insanlar əvəzinə, insanlıq əvəzinə rəqəmlər ortada göstərilir. Güya ki, büdcədə nə qədər xeyir əldə edilir və bu arada insanların sosial rifahı nəzərə alınmır. Və istər-istəməz insanlarımızı bu arada deyək, ən çox narahat edən sosial problemlərdir. O sosial problemlər də belə indi insanlarımız var ki, məsələn, onların kömək eləyənin yoxdur. Hamının əlaqəsi kəsilibdir. Ümidləri dövlətədir. Dövlət də ondan ötürü ki, belə şəxslərin gələcəyini təmin eləsin, onların ehtiyacı da qoymasın və onların varlığı əslində ümid verici olmalıdır. Onlar dövlətin bu uzun müddət yaşadıqlarına görə dövlətdə bir başı təbliğatçısıdır demək olar ki. Yəni onlar övladlarına, ya gələcək nəslinə oturduqları yerdə, durduqları yerdə, yaşadıqları yerdə həmişə bir növ məsləhətçidirlər və onlar insanların ümidvar eləməyə çalışırlar ki, əgər normal həyat yaşasalar, insanlara pərakəndəli olmasın, bildiyi olsun və insanların bu çətinliklərdə dözümlü nümunəsi göstərməlidirlər. Bunu da dövlət gərək ciddi yanaşmalıdır ki, bu insanlar çox dəyərlidirlər. Buna bu insanlara dəyər verilmir. Halbuki 50 yaşından sonra insanlar elə bilir ki, sanki bir dəyərsiz bir əşya çevrilibdir. İnsanlar yox ha. Yəni bir elə bilir ki, dövlət bunlardan xilas olmaq, canını qurtarmaq istəyir. Belə bu cür yanaşma Sahil Babayev kimi insanların təfəkküründə və sanki getdikcə yox olmaqdadır. Bu rəqəmlər bizim dərdimizə dəymir ki, bizə Azərbaycan xalqını düşünən beyinləri keçmişi, gələcəyi maraqlandırır. Dövlətçilik təfəkkürü demək olar ki, çox adamlarda yox dərəcəsindədir. Yəni, insanlarımız ancaq
fərdi öz yaşayış tərzini düşünürlər və məhəllədən kənara çıxmırlar. Bu təfəkkürlə biz gələcəkdə monolit bir dövlət qurmaq və düşmənə qarşı indi o düşmənlər çoxdur. Yəni Azərbaycanın indiki keçmişi də indiki dövründə istəz daxildən xaricdən düşmənlər çoxalıbdır. Yəni əgər biz öz milli dəyərlərimizi qorumasaq, insanlarımızın deyək öz dövlətindən marağını öldürsək, yəni onların bu məsələdə kənarda qoysaq, məsələdə dövlət siyasətində kənarda qoysaq, onda biz düşmənləri də ayrı edə bilməyəcəyik. Biz dövlətçiliyimizin faciələrlə üzləşdiyini görəcəyik. Yəni insanlar dostla düşməni bilməyəcək. Ölkə daxilində baş verən hadisələrdə həmişə biz zərbə altında qalacaq. İnsanlar bilmir ki, dövlətin siyasətində nələr baş verir və bu nələr baş verdiyi zamanda da xarici ölkələrin baskıları və deyək ki, bu efirlərdən səsləndirilməsi dinc əhalini və o yaşlı nəsli və eləncə də xəstə adamları çox narahat edir ki, nədir qoşulsunlar bu ictimai siyasətində də müqavimət göstərsinlər. Bir şeydə fikirləri axıra çatdıra bilmirlər. Yarımçıqdır fikirləri. Tahir bəy, yəqin sosial şəbəkələri izləyirsiniz. Bəzi qazilər diqqət etsəniz, onlara qarşı o qayğısızlıqdan, diqqətsizlikdən çox diləyirdilər. Hətta bu günlərdə izlədim, iki qardaş müharibə iştirakçısı medallarını satışa çıxarıb. Cəllabaddan iki müharibə iştirakçısı qazi Azərbaycan vətəndaşlığından imtina etməsinlə bağlı sosial şəbəkədə video paylaşıb. Baxın, bu cür vətən üçün döyüşən insanlara bu qayğısızlıq, diqqətsizlik nə dərəcədə doğrudur? Çox həssas yanaşılmalı deyilmi bu məsələlərə? Çox təəssüf edirəm. Yəni bu məsələdə qazilərimizin bu hala düşməsinə. Yəni biz onları qəhrəman görürük. Onların elə bu dövlətçiliyimizin qorunmasında bu gənclərimiz hər cür dəyərlərindən keçiblər. Yəni ən insan üçün dəyərli onun canıdır. Onun da nəyi varsa onu bu yolda dövlətçilik üçün, gələcək üçün, bu qeyrət namus üçün özünü fəda eləyibdir. Əslində qalanda bu cür insanlar bir nümunə olaraq təminatı o qədər gücləndirilməlidir ki, yəni onlar elementar bir dərman məsələsini düşünməsinlər. Bu qida haqqında düşünməsinlər. Onlar bir nümunə olaraq bizdə Sovetin dövründə vardı, müharibə iştirakçıları məktəbə çağırılırlar. Biz onları dinləyirdik, onlar müharibədə necə iştirak ediblər, necə bilir. Artıq müharibələr gəlib bizim evimizə giribdir. Bizim indi elm texnika qədər inkişaf edib ki, sərhəddə atılan hər bir mərmiyi, hər bir güldə evlərin qapılarını silkələr, hər bir evin pəncərəsini silkələr, hər bir insanın ürəyini silkələr. Və bu odun alanının içində yaşamış lap neçə gün olur olsun, bir gündə olsa, o hissləri yaşayan adamın aldığı o zərbələr o qədər acı deyil ki, biganəlikdən. Yəni, insanlarımız bu məsələdə məcburiyyət qarşısında qalıb haqlarını təmin edir. Əslində qalanda bilirsiniz necədir? Allah öz sözünü insanlar vasitəsinə çatdırır. Bu, biz burada qazilərimizi yox. Yəni, bu hadisələrində zərər çəkmişlər ki, var, laf götürək tərtər məsələsində, tərtər qətlamı haqqında. Bunlar hamısı Allahın danışan dilləridir. Yəni, o fəryadlar artıq insanların deyək ki, ehtirazları elə-belə bir səslənmir.
Bu hadiseler hamısı gecici o şey, bicana kalanlar var, elə hakimiyyətdə qalmaq, hakimiyyətin maraqlarını güdmək, kimlərin isə təsirin altında qalmış. Yani artıq elə bir şey, xalq haqqında düşünmək yox, kimlərin isə çoxlarının bu hakimiyyətə təsir rıçaqlar ki var, onların kazançlarına ehtirazdır bunlar. Bunlar dolayısı yolundan siyasetin düzgün gedilmemesi, insanlar hakkında düşünülmemesi hakkında haberdarlıklardır. Yani her perdenin arkasında Allah bunu görür ve nizamlayır. Biz hiç kim öz başına değil. Bilmirəm, fikrini çatdırabilirim, bilmirəm. Yani bu o dinleyici ki var ki, memurdur, her kimdirsə başa düşmelidir ki, onun her bir etdiyi hərəkət nəticəsiz əks sadasıdır bu. Bu meran kimi özünə qayıdacaq bu məsələlər. Ona görə də fəryat edilir və o fəryatlar da bilsinlər ki, Allah tərəfindən çox izlənilir. Deyir ki, Əli Əleyhisselam buyurdular ki, yerlə göyün arasında məsafə nədir? Deyir ki, məzlumun ahı qədərdir. Yani bu elə belə deyil. Onların özləri öz gələcəklərini baxmayaraq ki, dünyada özlərinin nəsə təminatını eləyə bilərlər. Amma bu ah nalə yerdə qalmaz. Bu insanların bu çəkdikləri bu zülm yerə göyə sığmaz. Məsələn, biz gələcəkdə hansı təfəkkürün üstündə iş quracaq? Hansı təfəkkürlə biz dövlətçiliyimizin bu dünyanın bu sıxıntı içində qoyacaq dünyada çəkilən bütün zülmlər hamısı Azərbaycanda var. Ölkəmizdə var yani. Elə bir bütün o sıxıntılar hamısını yığıblar Azərbaycana. Bunda günahkar kimlərdir bu sıxıntıların siz demiş hamısı deyirsiniz Azərbaycanda var. Məmurlardır. Kimdir buna ölkə rəhbərliyidir? Kimi günahkar hesab edirsiniz bu məsələdə? Biz Azərbaycanı kənardan baxanda görürük ki, həmişə güc ölkələri çalışıblar ki, yəni imkan onların o deyək ki, müəyyən bir sahələr, hər sahələrdə özlərinin öz qazanclarını görsünlər. Biri var ki, fərd kapitalist özü bu işi görür, özü istəyir ki, genişləndirsin. Biri var dövlət səviyyəsində bunlar yeni yaranmış yani bu yeni deyəndə dövlət kimi tanınmış zəif ölkələrdə özlərinin rıçaqlarını qururlar. Yani o qurumlar artıq dövlətə təsir edirlər. Hakimiyyətə gəlmək istəyən qüvvələrin, yəni sağlam qüvvələrin gəlməsinə mane olurlar. Deyək ki, bilmirəm, fikrimizi ayrıya bilirəm. Yəni, artıq onlar bütün sahələrdə insanların gözləyəcəyi, məsələn, xeyrinə olacağı bir şeylərdə fərdlərin ciblərinə, fərdlərinin güclənməsinə xidmət edir. O güclər də artıq hansısa qüvvələrin deyək ki, təsiri altındadır. Onları gətirib elə bir onların öz maraqlarına, başqa kənar güclərin maraqlarına, kənar təfəkkürün güclərinə xidmət edirlər. İnsanlarımız istər istəməz düşürlər o güclərin təsirinin altına. Üzr istəyirəm Tahir bəy, ölkədə bu sıxıntıların dediyiniz kimi artmasında korrupsiyanın, rüşvətin rolu nə dərəcədədir? Əslində Kanada elə bütün bəlalar bundan başlayır. Korrupsiya, rüşvət, yəni bu insanları məcbur olaraq. İndi mən demirəm ki, hər kəs bu oyuna düşür. Sadəcə, yenə deyirəm, burada az vaxtı çox qazanmaq istəyən insanlarımız, məsələn, bu dünyavi təfəkkürdə olan insanlar, bunlar bu oyuna düşə bilirlər. Və o oyunda da ki, belə deyək də, Quran dili ilə deyək, dünya bir oyun oyuncaqdır çoxları üçün. Yəni, o oyunda da
təfəkkürdə bəziləri bilgiləri ilə, əvvəllərdə əxlaq mənəviyyatları ilə işləyirlər, yəni o bu sahədə təsirə düşmürlər, xidmətini eləyirlər, hamıya aid edə bilmərəm. Amma əksəriyyəti bu məsələdə insanlar düşünmürlər. Onlar nəticəyə hesablanmış, robotlaşmış kimi bir insanlar olurlar. Onlar istər istəməz həmən o güclərin maraqlarına getdikcə güclənən o qütb, yəni o qütb ki var, o bütün sahələrdə təsir edə bilirlər. Hətta bu gəlib orduya da çıxa bilir, yəni ordumuzu da təsir altına ala bilir. Onlar məsələn büdcədən elə özlərinin xeyrinə həll edirlər. İstədikləri bir sahəyə məsələn büdcədən xərcləyə bilərlər. İstədikləri texnika almaq ya deyək ki adın qoyurlar da. Məsələn ki ola bilsin biz bilmirik ki orada hansı hadisələr cərəyan eləyir, hansı elmi texniki bir məsələlər həll olunur. Həmən o güc ölkələri ondan özlərinin istehsal etdiyi və ya özlərinin istədikləri bir sahədə o özləri üçün mənfəət əldə edirlərsin deyirlər, ölkələrə təsir edirlər. Məsələn, Azərbaycanın indiki dövründə müharibəyə düşməsi, cəlb edilməsi çox güclərin, məsələn, Rusiyanın xeyrinədir. Çünki o qədər silah-sursat, texnologiyadan irəlidədir ki, onu satmağa yer lazımdır, onu da ocaq lazımdır. Ocaq da yəni bu düşünülmüş şəkildə o cəlb olunur ki, insanlar burada istər-istəməz öz maddi texniki təsisatını yeyir, yox, ancaq o hansı da silah-sursata və nəyə xərclənəcək. Bəlaların çoxusu, yəni bilmirəm fikrimi deyə bilərəm, bilmirəm. Yəni bəlaların çoxusu bu güclərin təsirinə düşməyimizdədir. Asılı vəziyyətdə qalmağımızdır. Elə bil ki, xalqın özünə gəlmək, özü-özünü təminatını eləmək, təsisatını eləmək imkanından məhrumluğumuz buradadır. Biz büdcəyə nəzarət eləyə bilmirik. Yəni, dövlət bu məsələdə elə bilirəm ki, çətinlik çəkir. Yəni, bu məsələdə çatdırmalıdır, hər yerə çatdırmalıdır. Əks təqdirdə başqa ölkələrin gücləri meydan oxuya bilir də. Yəni, fikrim demək istəyirəm ki, bu arada gərək xalqın da ayaq üstə durmağa, özünün qalmaq, yaşamasını uğrunda mübarizə eləməyə. Həyat mübarizədir. Yəni, biz bu məsələdə ümitsiz deyirik. Biz gecə-gecə sağlam təfəkkürün qalib gələcəyini, Azərbaycan xalqının bu məsələlərdə real siyasət yürədəcəyini və real addımlar atacağını, gələcəyini hamılıqla bir yerdə hərəkət eləyəcəyini ümid varaq. Amma söhbət indi sizin qaldırdığı məsələdə kimlərin təsiri var. Əsas, mən deyərdim ki, Azərbaycanı müstəqil görmək istəməyən qüvvələrdir. Yəni, dövlət səviyyəsində, güc ölkələri səviyyəsindədir. Və bunlar bir ölkənin ayaq üstə durub özünün belə müstəqil yaşamasını istəməzdir. Biz Avropada yaşamırıq ki, ətrafımızda nisbətən ədalətli və deyək demokrat ölkələr olsun. Biz Azərbaycanda elə bir qaynar nöqtədəyik ki, burada hər bir vətəndaş bizim üçün çox dəyərlidir. Burada bu odun alovun içərisində, bu sıxıntının içərisində yaşayan hər bir insanımız qəhrəman hesab olunmalıdır. Hətta müharibədə qazi kimi iştirak eləməsə belə. Tahir bəy, bir məsələni nəzərinizə çatdırım. İnsanlar sosial şəbəkədə ən çox narahat olduğu məqamlardan biri də ölkədə dərmanların qiymətinin çox baha olmasıdır. Eyni zamanda keyfiyyətsiz olmasıdır.
Bundan da əlavə narazılıqlar daha çox xəstəxanalarda icbari tibbi sığortaya əməl olunmamasıdır. Yəni icbari tibbi sığorta tətbiq olunub ölkədə, ancaq insanlar bundan faydalana bilmirlər. Baxın, bu dərmanların qiymətlərinin qaldırılmasına məmur biznesi səbəbdir mi? Yəni monopoliyadan mı asılıdır bu? Eyni zamanda bir vətəndaş kimi sizdən maraqlıdır ki, bu icbari tibbi sığortadan faydalanmışsınız mı? İstifadə etmişsiniz mi tibbi xidmətlərdən? Çox yaralı bir yerimizdir. Biz istifadə eləməmişik. Tibbi sığortadan bəhrələnməmiş. Və hər bir dərmanların, yəni insanlara təqdim olunması bu bizdə yəqinlik yaratmır ki, elə onun keyfiyyəti, onun insanlara nə qədər zərər vuracağını, bu bizə təminatımız yoxdur. Yəni bu əlbəttə burada məmurların, yəni o məmurların hansı vasitələrdən, hansı səbəblərdən gəlib məmur olması bizə bəlli deyil. Yəni onların orada olması, bizim soyadlarımızda olması, soydaşlarımız olması, onların müstəqil qərar qəbul etməsi nə bizdə əminlik yaratmır. Yəni söhbət ondan gedir ki, yenə deyirəm, Azərbaycan özü müstəqil olaraq bu məsələdə yenə asılı vəziyyətdədir. Hansı ölkələrdə istehsal olunur, hansı tərkibdədir və onların Azərbaycana gətirilməsi hansı tərkibdə olmağı əvəzinə azaldılması, bunlar bu dərmanın təsirini aşağı da edə bilir və xəstəlik də yarada bilər. Ona görə də bu məsələdə insanlarımızın ömrünün də qısalmasına, aradan yəni bu dünyanın dəyişməsinə səbəb olacaq hadisələr baş verir. Və bu bir növ elə hadisələr başa verə bilər ki, insanların deyək ki, normal fəaliyyətinə də təsir edə bilər, düşünməsinə də təsir edə bilər. Bunun adını qatlam da qoymaq ola bilər. Yəni burada qan tökülmədən və ya insanlarımızın bir həbsə düşmədən, güllə atmadan elə məsələn səssiz səmirsiz dünyadan köçməsinə və gecə-tez bu ölkənin ölkədə vətəndaşlarımızın sayının azalmasına, yenə fondunun yox olmasına gətirib çıxardır. Bu məsələdə hökumət ciddi nəzarət etməyə əvəzinə qiymətləri, hətta qiymətləri qaldırır. Güya qiymətlər qalxanda keyfiyyətlidir mi? Güya bu qiymətlərin qaldırılması insanların səhhətinə təsir eləyəcək mi? Heç nə aydın deyil. Günü-gündən də insanlar bilmir dərman məsələsini düşünsünlər. Hər ailə necə ki İndi qazın, suyun qiyməti, qalışığın qiyməti qalxır. Hər ailə orta hesabına kommunal xərcləri demək olar ki, 150 manat ən zəif deyər ki, belə təhsilatlı insanlardan danışıram. 150 manat elə bu işğa qazda suya gedə bilir. Aldığı nədir ki? 250 manat. 250 manatın 100 manatı nə ilə, məsələn, 100 manatın nədir təhsilatlı, nədir o 30 gün yaşayacaq? Hələ onu da vaxtında versələr. Lab olsun, 150 manat qalsın. Bu cür sıxıntıların içərisində mən deyərdim ki, bu dərman problemində ortalığa çıxanda demək olar ki, əgər insanlarımız bir-birinə qohum, əqraba, dost məsələsi olmasa, kömək olmasa, az bir vaxtda insanlarımız dilənçi vəziyyətinə düşəcək. Hələ mən səhhətindən danışmıram, ha? Səhhətçi günü-gündən insanın özünün o fiziki cəhətdən zəifləməsini gedib çıxacaq və bunlar hamısı
problem, ciddi problemine yaratacak. Hatta öyle olabilir ki bir adamın dəfnine hiç kohum akraba da gelmez. Gelebilir de. Ve bu hastalıklar da bir tarafta. Ve karanlıklar içerisinde biz nəcür nur tapa bilək, nəcür bir nizah tapa bilək. Bunu ciddi düşünməlidir. Bu ciddi fəryaddır. Bu hakimiyyət fikirləşməlidir ki, bizim işimiz xalqı güdaranı yaxşılaşdırmaqdır, yayınki pisləşdirmək, yayınki pul qazanmaq, yayınki bir biz özümüzün yaxşı yaşaq, başqalarının nə işimiz var məsələsi olmasın. Yəni bu məsələdə insan olmaq lazımdır. İnsanlıq təfəkküründə olmaq lazımdır. Ədalətli olmalıyıq. İnsanlarla biz elə yaşamalıyıq ki, onlar bir insan olduqlarına fəxarət duysunlar. Yəni ki, özlərində üzülsün, qarğış edəsinlər. Yəni ki, bu qarğışların özü elə dövlətçinin özünün dağılmasına apara bilir. Yəni bir insanlar nələr çəkirlər öz daxili aləmlərində, əgər bu arada özlərinin bir ümid var olmasalar, bu qarşılar özləri elə balada bir şey deyil. Bunu peyğəmbərlərimiz də buyurub, imamlarımız da buyurub ki, insanların qarşı nə hesablaşın ha? Siz onları belə adi bir qarşı da biləməyin. Bu fəryadları elə belə bilməyin. Nəticəsi ağır ola bilər. Bu, necə ki, valideyn övladına qarşı eləsə, ağır nəticələr verir, özünə edir. Yəni, o insanlar özləri edir. Bu məsələdə özlərini elədikcə də dövlətə deyilir. Yəni, sizin qaldırdığınız məsələlər, suallar həyəcansız ötüşmür. Yəni, həyəcansız yaşamaq olmur. Bu qədər 11 aydır tərtər hadisəsi müzakirəsi gedir. Hələ bir reaksiya yoxdur. Heç sanki bu məsələ çoxları üçün adi bir məsələdir. Elə belə də olmalıdır. Halbuki ordu bizim deyək ki, güvən yerimizdir. Təhlükəsizliyimiz təmin olunan bir yerdə bizim orada da monopoliyalaşa və istədikləri adamları cəlb edirlər, istədikləri adamı sıradan çıxarırlar, istədikləri işləri görürlər. Bu kiçik məsələ deyil. Bu çox ciddi məsələdir. İndi hələ biz sosial iqtisadi problemlərimiz qalıb bir yanında. Bu tərəfdən də bizim büdcəmizin talan olunması və eyni zamanda kimlərin əlindəsə cəmləşməsi və istədikləri formada salınması insanlarımızı da hətta orada şikəst edilməsi, onların döyülməsi, onların öldürülməsi məsələsi də insanların nəcər təsir eləyə bilər. Yəni, bir xoş övqət yaratmır ki. Yəni, bütün bu problemlərin başında rüşvət xorluğu, monopoliya demişdim, qeyd eləmişdim. Sanki Azərbaycanda nazirliklər hamısı icarəyə verilib. Ki, o icarədar oradan icara haqqını ödəməlidir. Yəni, bütün nazirliklər hamısı bu işləri görürlər. Baxanda Azərbaycan özün sanki icarəyə verilibdir və bu fəlakətlər hamısı da bunun üstündə qurulubdur. Yəni, bu streslər, bu sıxıntılar, bu çatışmazlıqlar, bunlar hamısı bu fikrin arxasında gizlənibdir. Əs-salamu aleyküm və rəhmətullahi və bərəkatuhu. Təşəkkür edirəm.